Dünəndən etibarən İstanbulda Texnofest 2021 festivalı öz işinə başlayıb. Festivalda Azərbaycan Rabitə və Yüksək Texnologiyalar Nazirliyi, Müdafiə Nazirliyi, Müdafiə Sənayesi Nazirliyi tərəfindən təmsil olunur. Bu ilk dəfə olaraq Azərbaycan tərəfindən festivala 2 ədəd MiG-29 təyyarəsi, İTİ-QOVAN Arbiter 2, Arbiter 3 kimi pilotsuz hava vasitələri təqdim edilib. Onu da qeyd edim ki, MiG-29 təyyarələrimiz 5 gün ərzində İstanbulda nümayiş etdirilən hava şovlarında iştirak edir. Bundan əlavə Azərbaycan üçün ayrılan 200 kvadrat metrlik pavilyonda xüsusi ekranlar quraşdırılıb ki, bu ekranlarda 44 günlük vətən müharibəsində Bayraktar TB2 tərəfindən vurulan düşmənə aid texnikanın görüntüləri nümayiş etdirilir.